Şəmkir rayonunun Zəyəm Cürdaxan kəndində sakinlərin evləri yandırılıb. Yaşanan vəziyyət bir müddətdir davam edir. Bugünə kimi ona yaxın ev yandırılıb. Bundan əlavə əhaliyə məxsus malqara tövləsi, ot tayalarına da od vurulub. Kənd sakinlərinin sözlərinə görə hələlik hadisənin kim və ya kimlərin törətməsi məlum deyil. Sakinlərin sözlərinə görə təhlükə gecə saatlarında yaşanır. İnsanlar bir anda hansısa evin həyətindən kəskin tüstünün çıxmasının şahidi olurlar. Evi yandırırlar, axşam küt pres yandırırlar. Nə bilim, gəlinin elə vurur ki, ölərkün axşamdan özündən gəlinmir, komiyyə küt. Belə kim olur? Uşaq görüb ki, damın beli yanır, gəliblər özləri motoru qoşublar da keçiriblər bir əl, sonra İçəri gediblər, daldan görüblər, sən demə altından yanırmış, bir də görüblər, lap yalaylandı. Onda hamımız töküldü, orada su vardı, çəkdik, döydük. Həyəcan keçirik. Gecə səhərə kimi şıqqıltı gələndə ki, bu dəqiqə gəldilər, daha yatmaq yoxdur. Tək mən yox, bugün eşitmişəm, bütün kənd əhali ayağa qalxıb ki, nəsə burada bir şey var, belə şey olmaz. Daha bir maraqlı fakt ondan ibarətdir ki, evlərin hasarlarına X işarələri yazılıb. Vəziyyət o həddə çatıb ki, kənddə insanlar gecələri keşik çəkməyə başlayıblar. İnsanlar yatmazdan əvvəl öz evlərini, malqarasını mühafizə etməyə çalışırlar. Məsələ ilə bağlı polis də hərəkətə keçib. Hüquq mühafizə orqanı əməkdaşları kənd yolları, eləcə də kənd ətrafı ərazilərdə nəzarəti gücləndiriblər. Məlumat üçün bildirək ki, Zəyəm Cürdaxan kəndi Şəmkir rayonunun ən iri kəndlərindən biridir. Kəndin 10 minə yaxın sakini var. Nazir Quliyev, Aynur Nadirqızı, Baku TV, Şəmkir.